Reala baxırsınız, realı izləyirsiniz. Biz işğaldan azad olunan ərazilərə doğru irəliləyirik. Hal-hazırda Horadizdəyik. Deməli, bugün Azərbaycanın Nəqliyyat Rabitə və Yüksək Texnologiyaları Naziri Rəşad Nəbiyev və Türkiyə Respublikasının Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmailoğlunun başçılıq etdiyi heyət Horadizdədir. Burada Azərbaycanın işğaldan azad olunan ərazilərində dəmir yolu xəttinin konseptual planı ilə tanış olublar. Daha sonra hər iki nazir və onların başçılıq etdiyi heyət Bərdə-Ağdam yolu xətti istiqamətində gedən işlərlə tanış oldular. Bundan sonra bizim yolumuz təbii ki Füzuliyə olacaq. Füzulidə hava limanının, yəni yanvarın 14-də Prezident İlham Əliyevin təməlini qoyduğu hava limanının və orada gedən işlərlə tanış olacağıq. Hələlik bizdən bu qədər. Diqqətiniz bizdə olsun, realı izləməkdə davam edin.